Sizə bir maraqlı söz deyim Qurban bəy. Deməli bir gözəl cümlə dediniz ki, Fələstində hansısa bir nəfər tutaq ki da Ermənistanla münasibətlərin istiliyindən danışıbsa, bunun bizə niyə o elə təbliğ edirlər? Onu da sizə bir söz deyim də. İsrailin prezidenti sıradan adam yox, Rivlin nətər olur ki, deyir gəl erməni soyqırımını qəbul eləyək. O bir nəfərə görə İsrailə münasibətimiz dəyişmir. Fələstində hələ isbat olunmamış bir məsələyə görə deyir bütün Fələstini düşmən adlandırır. O bir nəfərə görə isə bunun prezidenti deyib, onu da dılğır deyib də, sıradan bir adamı əgər deyibsə. Arzu bəy, bunun mən səbəbini açığı deyim, su araşdırdım. İstəyirəm cəmaatımız bilsin. Mənə belə bir məlumat verdilər ki, İsrailin Azərbaycandakı səfiri demək olar ki, hər həftə Azərbaycanda müxtəlif siyasi parti sədrlərini ayrı-ayrı o belə deyək də rəy formalaşdıran insanlar ki var, jurnalistlər, ictimai siyasi xadim, tanınmış adamlar, onları hər həftə görüşə çağırır. Səfirlikdə, orada bir restoranlarda ağıllı başlı adamlarla işləyirlər da, adam səfir kimi işləyir. Pul buraxır. O ağılla pul buraxırlar. Yedirdirlər. Boğaz eləyəndən sonra özü istəyir ifadəyə görə deyir, get başla danışmağa. Yani çoxu ifadə işlətmək istəmir. O da gedib başlayır danışmağa. Amma fakt ortadadır. Burada İsraillə şey Fələstin xalqının arasında bir toqquşma başlayıbsa, biz burada kimin tərəfində olmalıyıq? Fələstinin, İsrailin yoxsa haqqın? Biz haqqın tərəfindəyik dostlar. Biz hamıyla siyasi baxımdan bərabər məsafə saxlamalıyıq. Türkiyənin siyasi xəttini davam etdirmək, dəstəkləməliyik və haqqın yanında olmalıyıq. Haqqı da mənim xalqım bilməlidir ki, onun yanında olsun axı. Bizim bugünkü verilişimizin məqsədi haqqın necə olduğunu da göstərməkdir. Buyurun. Rüstəm müəllim, istədiyiniz vaxt söhbətə qoşula bilərsiniz. Qoşulmaq belə ki, indi yoldaş danışır, mən nə deyim, hələ ki gözləyirəm, indi qoşulmaq olar əlbəttə ki. Yaxşı oldu, onda mikrofonu açıq saxlayacağım, lazım olanda sözümü deyərəm. Oldu. Mikrofon. Aha, Mikrofon. değerli dostlar bir meseleni de diyeyim. Ses gelir mi? Şimdi geldi. Aha, bir meseleni de vurgulayaq. Bakın, ben burada Qurban Bey'e göndermiştim. Bilmirəm həmin vaxt baxdı mı? Deməli, Həmas'tan həm Fələstinə baxırıq, həm Həmas'a baxırıq, həm İsrail'e baxırıq, həm Siyonizm'e de baxmalıyıq. Siyonizm İsrail'in, belə deyək de, Yahudiliyin məsələndəki radikal formasıdırsa, onların təbirincə. Həmas isə, belə deyək de, Fələstinçiliyin radikal formasıdır. Niyə təkcənə Həmas'tan gedirik? Həm də Siyonizm var. Deməli, Həmas İndi Siyonizmə də gələcək. Həmasın sözcüsü var. Bax, burada sağda yerləşdirilibdir. İstəsəz linkinə baxa bilərsiniz. Azərbaycan dilində altını cızıram. Azərbaycan dilində Həmasın sözcüsünün Azərbaycan dilində belə bir açıqlaması var. Həmasın sözcüsünün bu Anadolu Agentliyində olan yox, tamam başqa birisidir də. Yəni yeni bir açıqlamadır, ondan başqasıdır. Deyir Arzu ki, Bey, Azərbaycan... Arzu Bey, siz haradansa nəsə oxuyursunuz, bunu tamaşaçı görmür. Yo, yerleştirmişim Qurban Bey. Linki Araya gel. yerleştirmişim. O Araya. chat bölümü var, chat bölümü. Orada yerleştirmişim, size de göndermişim. Satıyor ne? Demek ki ne satıyor? O söhbət yeri var, izleyiciler için. Neyse Arkadaşlar, danışırız, onun linki yeri orada olur, Murat sizde de ben var. benim ekranı zaman görsün, çat yerini soldan bakmış ki. Size de Çat yerini göndermişim. yazır, 5 falan YouTube'da sen izleyin ki, bu da hardan danışmıyor, hara bakar, niye? Size 2 gün önce de göndermiştim, indi de gönderdim Kurban Bey. Bana gönderdiğinizde Twitter'de asır mı ben de Twitter'de neredeyse? Açılmırsa onda onun demeli ben metin formasını size gönderirim. Çünkü Twitter'de Hamas'ı dünen bağlayıplar, ona göre açılmır. Dünene kimi o açılırdı. Hamas'ı dünen Aslan şey Twitter'den gönderdi sildim. biraz. Tamam yani ama dünene kimi bu açık idi. Şimdi Hamas Twitter'den sildiler. Verek mi onu vermeyek mi? Tamaşatı görmür deyirəm. Onu göstərin, tamaşatı görsün. Mən sizə kopya gönderdim. Yani onun, çünkü açılmırsa mətin məndə hazır formada dururdu. Artık ona göre elə verdim. Tamam onda yaxşı, bu görünmürsə linkdə də orada var. Onda istəyirsiniz bir başqa mövzuya keçək. Yani bununla bağlı bir məsələ də var, onu da vurğulaq. Buyurun.
Tamam. Deməli, dəyərli dostlar, baxın, burada bayaq Qurban bəy bir maraqlı bir link açdı. Həmin o linki Qurban bəyə mən göndərirəm. Bu yayımda deyiləcək ən önəmli məsələlərdən biri indi deyəcəyimizdir. Deməli, aspares.com saytı var. Qurban bəy də orada açacaq və orada deməli İsrailin deməli tanınmış nazirlərdən birinin nazir deyirəm, dəyərli dostlar. Yəni siz özünüz də orada görəcəksiniz. Yair Lapid var. O həm deməli partiya sədridir. İsraildə siyasi partiya sədridir. Həm də nazir olub. Onun birbaşa olaraq erməni soyqırımının tanınması ilə bağlı Qurban bəy sizə göndərdim onu anlıq olaraq. Açıqlaması var. Xahiş edirəm aşağı indirin. O Yair Lapid sözü görsün. Orada the latest such efforts was voiced belə bir söz var. The latest həmin orada var. Azərbaycanda bunu tapmaq çətindir. Azərbaycan dilində bizimkilər tərcümə eləmiş. Yazının adı belədir ki, İsrail siyasətçiləri erməni soyqırımı kartından istifadəyə son qoymalıdırlar. Durdurmalıdırlar, bəli. Bəli. Baxın, orada the latest such effort was voiced by the leader of Israel's Yes Eitid Party, Yair Lapid, o nazir olub. Söhbət indi bu, biz bunu ona görə indi yayımlayırıq ki, çünki son zamanlarda oldu. Bu 2017-ci ilin xəbəridir. Bunu vurğulayaq, dəyərli dostlar. 14 dekabrın. Həmin adam həmin vaxt nazir olub, Yair Lapid. Və orada nəyi vurğulayır? Deyir, yəni burada deyir, edilən ən son deyir, cəhd nədir? Deyir, The Times of Israel'ə görə deyir, partiyasının hansı ki, icraici orqanı Knesset'də, yəni bizim Milli Məclisdə olar Knesset deyir, yəni 16-cı zəxil. Dırnaq arası erməni soyqırımının tanınmasına yönəlik bir qərar təklifini söyləyibdir. Kim deyib bunu? Partiya lideri Yair Lapid. Yair Lapid. Və bu İsrail hökumətinin başqanı Donald Trump'ın gücü İsrailin paytaxtı olaraq tanınma qərarına etiraz edən o belə deyək də o nümayişçilərə yönəlik belə deyək hücumun başladılmasından sonra start verilməsindən sonra və Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın İsraili uşaq qatili, uşaq öldürən terrorist dövlət adlandırılmasına bir təpki olaraq eliblər. Yəni belə əsaslandırırlar da xəbərdə belə deyək algı yaradırlar ki, güya Erməniyə dəstək vermək Azərbaycana ziyanı yoxdur. Türkiyənin ziyanınadır. Bizə belə orada elə yazırlar. Çünki oradakı İsraildəki propaganda, mən indi anlayıram ki, bizə oradan təbliğat gəlir, tapşırıq gəlir bizdəki bəzi jurnalistlərə, o yemlənənlərə. Burada yəni nədir? Birbaşa olaraq Yair Lapid, yəni nazir, Knesset'ə, yəni onların parlamentinə təklif sürür ki, erməni soyqırımı tanınsın. Nazir, partiya lideri, Yair Lapid. İndi baxın, indi yanılmıramsa bu dəqiqədə nazir də olur. Yox, bu dəqiqə nazirdir ya müxalifətdə ana müxalifət partiyasının lideri. Çünki orada dəyişdi, Netanyahu gəldi, təzədən bir də protestolar oldu. Milli hökumət öz aləmlərində milli hökumət qurdular. Aşırı sağçılarla, radikallarla. Baxıcı dəqiqləşdi, bu da xəbər. Yair Lapid'in, deməli, İsrail parlamentinə qondarma soyqırımın tanınması ilə bağlı təklifi. Birbaşa olaraq, deməli, xəbərin linkinə girib baxa bilərsiniz. Azərbaycan mətbuatı tərcümə edəməyib, amma girib baxa bilərsiniz.